Rüşvət almaqda təqsirli bilinərək məhkum edilən Fövqəladə hallar Nazirliyinin modul tipli xospitalının baş həkimi İmran Ağayev azadlığa buraxılıb. Keçmiş baş həkim cəzasının 3/2 hissəsini çəkdiyindən vaxtından əvvəl azadlığa buraxılması ilə bağlı məhkəməyə müraciət edib. Sabunçu rayon məhkəməsində hakim Elnurə Ələcrəbovanın səddirliyi ilə keçirilən prosesdə müraciət təmin edildi. İmran Ağayev şərti olaraq vaxtından əvvəl azadlığa buraxılıb. Xatırladaq ki, İmran Ağayev koronavirus xəstələrinin fövqəladə hallar Zərlinin hospitalın web korpuslarına yerləşdirmək və özəl klinikadan hospitala köçürülməsi müqabilində rüşvət almaqda ixtiram edilib. Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə İmran Ağayev 8 il 3 ay müddətinə azadlıqdan məhrum edilib. Bakı Apellyasiya Məhkəməsi onun cəzasını 4 ilə, Ali Məhkəmə isə 3 ilə endirib. Bu ilin aprelin 22-sində onun cəza müddətinin 2/3 hissəsi tamam olub.